Cənnət alması ağacıdır. Bunu əvvəlki Baxsaz YouTube kanalında möhtəşəm bir videosu var bu ağacın. Linkini atacağım bu videonun altına. Mütləq bax. Yəni bunun çiçəkləri o qədər gözəldir ki, elə onun dekorativ bitki kimi əksə heç meyvələri lazım deyil. Bu meyvələri elə əlimdəki bu gilaslar boyda olacaq yetişəndə. Çox da böyük olan deyil. Amma super mürəbbəsi olur. Biz bu ancaq mürəbbə pişirmək üçün belə adi halda yemək o qədər dadlı deyil. Bu mürəbbəsi super olur. Bunun mürəbbəsinin ələ düşməz. Belə kiçik ağacdır. 4 metr diametrində, 2-3 metr hündürlüyündə. Üstündən meyvə həmişə bol olur. Bunu az gətirdiyi vaxtı görməmişəm. Meyvələri biraz yetişəndə biraz da rəngi tündləşəcək. Telefonda onun fokusunu tutsa. Ay sağ ol. Bir dəfə də qismət yetişən vaxtı da kəndə gəlsəm, o vaxtda çəkəcəm cənnət almasın. Bu ağac da işte adi alma ağacıdır. Balaca palmiyə. Əzgil ağacı var orada. Alma, zoğal, fındıq. Nə istəsən var. Cənnət alması özüdür buradakı başlıcdır. Cənnət. Yəni. Toplan da yatıb orada. Toplan.